Bismillah. Salam, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Əvvəlcədən kanalıma abunə olub, bəyənməyi unutmayın. Bugün yarpaq hazırlayacağım. Yarpaq kanalımda var, bunu başqa bir üsulla hazırlayacağım. Əvvəlcə bu formada bir qaba yığıb, üzərinə duz əlavə edirəm. Duzunu biraz artıq əlavə eləmək lazımdır. Sonra qaynar su üzəri ilə gəzdirirəm. Tam üzərinə çıxana qədər qaynar su əlavə edirəm. Suyu soyana qədər yarpaq bu suyun içində qalır. Tam soyubdur. İndi balonlara yığacağım. Suyunu sıxıb bu formada balonlara yığıram. Bu üsulla hazırlayanda yarpaq çox tutur balonlar. Bir xörək qaşığı da duz əlavə edirəm 700 qramlıq bankaya. Üzərinə qaynar su əlavə edirəm. Su az gedir. Sizlər də hazırlayın. Hazırlayan hər kəsə indidən nuş olsun. Hələlik.